Bugün sizlerle 11. sınıf üzere ÇSG içinin izahını paylaşacağım ama hatırladım ki bu ÇSG metodik vesayette olan ÇSG suallarıdır. Baxaq ilk sualımıza. İlk sualda deyir ki, təpələri bu nöqtələrdə olan paralelogramın diaqonalları arasındakı bucağı tapın. Gəlin əvvəlcə təpələri bu nöqtədə olan paralelogramı təsvir etməyə çalışaq. Deməli, ilk nöqtə 0, 0 nöqtəsidir. Bir nöqtə koordinat başlanğıcıdır, yəni. Sonraki nöqtə 3, 0 nöqtəsidir. Burada yerləşir, o da tutaq ki, bura bir O olsun, bura bir A nöqtəsi olsun. Bunu da A-nın işarə edək. Sonraki nöqtəmiz 2, 3 nöqtəsidir. Tutaq ki, o da burada bir nöqtə olsun. 2, 3 nöqtəsi. Və ən nəhayət sonuncu nöqtəmiz isə 5, 3 nöqtəsidir ki, x-ı 5, y-ı 3 olan nöqtə. O da 5, 3 nöqtəsi de burada olsun. Baxın, bu nöqtələrdən bir paralelogram keçirdirik. Bu olacaq deməli, bunu silək. Baxın, şəkil haradasa. Necə deyelim? Deməli, şəkil hardasa belə bir şəkil olacaq. Bura O nöqtəsidir, koordinatları 0, 0 olsun. Bura A nöqtəsi olsun, koordinatları 3, 0 olsun. Bu nöqtənin koordinatları deməli 2, 3 olsun. B nöqtəsinin koordinatları x, 2, y, 3 olsun. S nöqtəsinin koordinatı isə x, 5, y, 3 olsun. İndi bu deməli paralelogramın diaqonallarının arasında qalan bucağı istəyir. Bunu biz kosinuslar teoreminə əsasən də yaza bilərik və ya iki vektor arasında qalan bucaq, iki xətt arasında qalan bucaqdan da istifadə edib, bucaq düsturundan istifadə edib tapa bilərik. Yəni bunlar arasındakı bucağın kosinusunu taparsaq, oradan da artıq bucağın özünü hesablamaya bilərik. Kosinus alfamız bərabər olacaq nəyə? Kosinus alfanın iki vektor arasında qalan bucaq düsturu necə idi? Yadımıza salaq. Deməli, A vektoru vurulsun B vektoru, bölünsün. Modulda A vektoru vur, modulda B vektoru. Yəni, burada olacaq bunların skalar asili. Amma bu AB yerində hansılar durur? Baxın, OC vektoruyla BA vektoru durur. Bunları hesablayırıq. Deməli, OC-nin koordinatlarını hesablasam, 5-dən 0-ı çıxıram 5, 3-dən 0-ı çıxıram 3. Bu OC vektoru olur. BA vektorunun koordinatlarını hesablamaq istəsək, 3-dən 2-ni çıxacağım 1, 0-dan 3-ü çıxacağım, eləyəcək mənfi 3. İndi gəlin bunların skalar asilini tapaq. Vektorun skalar asilini necə hesablayırdıq? Onların uyğun koordinatlarını bir-birinə vurub topluyordum. 5-i 1-ə vururam, eləyir 5. Bu da eləyəcək mənfi 9. 3-ü 3-ə vuranda. Uzunluqları isə kökün altında 5-in kvadratı ilə 3-ün kvadratının cəmidir. 3-ün kvadratı. Burada da vurulsundur. Yenə də kökün altında 1-in kvadratı üstə gəlinsin, mənfi 3-ün kvadratı. Gəlin hesablayaq nə qədər eləyir. Deməli, 34 biri elədi, 10 da biri elədi. Yuxarıda da eləyəcək mənfi 4. Deməli, 10 da 34-dür. 10 nə deməkdir? 2 vur 5 deməkdir. 34-də 2 vur 17 deməkdir. Burada da mənfi 4-ü yazsaq. İxtisar aparsaq, 2, 2-nin 4 eləyir. Bundan kök 2 çıxacaq. Yuxarı ilə ixtisar aparsaq surətlə. Qalacaq kök altında 85. Bu, bunun oldu kosinus alfası. Eğer kosinus alfamız budursa, onda alfamız beraber olacak. Arc kosinus mənfi 2 bölünsün kök altında 85'e. Yani bu şekilde cevap tapa bilərik. Keçək baxaq ikinci sualımıza. İkinci sualda deyir ki, təpələri bu olan üç bucağın medianının uzunluğunu tapın. Eğer size koordinatlar metodu ile üç bucağın medianını tapmağı tələb edirsə, deməli bilin ki, burada siz orta nöqtədən istifadə edəcəksiniz. O koordinatın biri 14'dü, biri mənfi 5'di, biri mənfi 4'dü. Baxın, B nöqtəsinin koordinatı da mənfi 2'di, mənfi 5'di, müsbət 8'di. C nöqtəsinin koordinatı isə mənfi 2'di, 13'dü və mənfi 4'dü. Fikir versəz görərsiniz ki, əgər siz BM medianı çəkib elə. BM medianı çəksəniz, median çəkildiyi tərəfi yarıya böldüyü üçün M buranın orta nöqtəsidir.
İndi siz M nöqtəsinin koordinatlarını necə tapacaqsınız? Burada alınış qaydasını yazıram. M nöqtəsinin apsisini tapmaq üçün 14 ilə mənfi 2-ni toplayıb yarıya bölürsünüz. Yəni apsislə apsisi toplayıb yarıya bölürsünüz. Bu da eləyəcək 14-dən 2, 12, 6. Bu elə də 6. Y-ni tapmaq üçün mənfi 5 ilə 13-ü toplayıb yarıya bölürsünüz. Bu da eləyəcək 4, hansı ki. Z-ni də tapmaq üçün mənfi 4 ilə mənfi 4-ü toplayıb yarıya bölürsünüz. Mənfi 4-lə də mənfi 4-ün. Baxın, cəmi mənfi 4 üzərinə gəl, mənfi 4 bölünsün yarı. 2, bu da eləyəcək yenə də mənfi 4. Artıq biz M nöqtəsinin koordinatlarının 3-ünü də tapdıq. Əgər orta nöqtənin koordinatı varsa, indi bizdən soruşur ki, BM medianın uzunluğunu tap. Medianın uzunluğunu tapmaq üçün isə siz 2 nöqtə arasındakı məsafə düsturundan istifadə edirsiniz. Necə? Baxın, bu 6, 4, mənfi 4 nöqtəsindən B nöqtəsinin koordinatlarını çıxıb kvadrata yüksəldəcəksiniz. Yəni, 6-dan çıxacaqsınız mənfi 2-ni. Bu da eləyəcək 6 üstə gəl 2, təbii ki, 2 dənə mənfini çıxanda. Üzərinə gəl, 4-dən çıxacaqsınız mənfi 5-i, bu da yenə üstə gəl alınacaq. Mənfi 4-dən çıxacaqsınız 8-i, bu da mənfi 12 eləyəcək kvadratı. Mənfi 4 çıx 8-in kvadratı. Cavab hesablayaq gəlin. 6 plus 2, 8 kvadrat 64, 9 kvadrat 81, bu isə 144. 144 ilə 81-i toplasaq 225. 225-in də üstünə 64 gəlsək 9 289. 289-dan da kök neçə çıxır? 17. Deməli medianın uzunluğu 17 sm-dir. Davam edirik 3-cü sualla. Deyir ki, uc nöqtələri P və Q olan vektorun OX oxu ilə əmələ gətirdiyi bucağı tapın. Əgər bir vektorun OX oxu ilə əmələ gətirdiyi bucağı tapmaq istəyirsinizsə, ilk növbədə o vektorun koordinatlarını tapmalısınız. Amma mən həmçinin də bu şəkli təsvir eləyəcəm Descartes koordinat sistemindəki necə tapıldığını biləsiniz. Deməli, baxın, P nöqtəsinin koordinatı verib 3, 4. X-ı 3, Y-ı 4 olan nöqtə. Baxın, P nöqtəsi buradadır. Q nöqtəsinin koordinatlarını verib isə bizə, deməli, 5, 7. 5, 7. Yadda saxlayın, əgər siz PQ vektorunun apsis oxu ilə əmələ gətirdiyi bucağı tapmaq istəyirsinizsə, təbii ki, onun uzantısının koordinat başlanğıcına tərəf uzadırsınız. Onun uzantısı apsis oxu ilə hansı bucağı əmələ gətirirsə, həmin bucaq da burada əmələ gəlmiş sayılır. Deməli, biz bu vektorun uzantısının əmələ gətirdiyi bu alfanı necə tapa bilərik? Siz sadəcə PQ vektorunun koordinatlarını tapsanız, PQ vektorunun koordinatlarını da necə tapırıq? Koordinatlarını tapmaq üçün sondan başlanğıcı çıxacaqsınız. 5-dən 3-ü çıxacaqsınız. Apsisi 2 eləyəcək. 7-dən 4-ü çıxacaqsınız. Koordinatı 3 eləyəcək. Və yazırsınız, tangens alfamız bərabərdir. Sadəcə koordinatlarını hesablayıb, koordinatlarında Y-i X-a bölməlisiniz. Yəni 3-ü 2-yə bölməlisiniz. Bu da ki, 1,5 eləyəcək. Amma sizdən bucağı soruşduğu üçün, təbii ki, bunu arka çevirəcəksiniz. Arktangens 1,5. Və yaxud arktangens 3 bölü 2. Bu da oldu. Deməli, neçənci testimiz? 3-cü testimiz. 4-cü suala gəlincə. 4-cü sualda deyir ki, M-in vektorunun komponentlərini yazın, ort vektorla ifadə edin, uzunluğunu yazın. Gəlin, bir-bir həll edək. Əvvəlcə, M-in vektorunun koordinatlarını yazmaq lazımdır. Hansı ki, M vektorunu verib, M nöqtəsini daha doğrusu verib 3, 1, 4. N nöqtəsini isə verib 5, mənfi 2, 7, 5, mənfi 2 və mənfi 7. Baxın, M-in vektorunun koordinatların birinci komponentlərini yazaq. Komponentlərini yazmaq üçün 5-dən 3-ü çıxıram. Baxın, M-in vektoru. 5-dən 3-ü çıxıram, eləyir 2. Mənfi 2-dən 1-i çıxıram, eləyir mənfi 3. Mənfi 7-dən 4-ü çıxıram, eləyir mənfi 11. Bu birinci sualına cavab. İkinci sualına deyir ki, ort vektorla ifadə edin. Yəni, i, j, k vektorlarına paylamaq lazımdır bu vektorları. Deməli, indi mən necə yaza bilərəm bunu? M-in vektoru bərabərdir. Birinci koordinat nədir? 2-dir. 2-i üstə gəlinsin. Üstə gəlin yox, daha doğrusu ikinci vektor mənfi ilə olacaq. Mənfi 3 yod və minus 11 k şəklində paylanacaq ort vektorlar üzrə. Və üçüncü soruşur ki, bu vektorun uzunluğunu tapın. Uzunluğu necə göstəririk biz? Uzunluğu modulda. Modulda MM vektoru bərabərdir. Koordinatların kvadratları cəmi. 2-nin kvadratı üstə gəl, mənfi 3-ün kvadratı üstə gəl, mənfi 11-in. Kvadratı. Bu da eləyəcək 4 üstə 9, 13. 13-ün üzərinə də gəlsək 121. Bu
Bu da eləyəcək 4, 134. Səhv hesablamadıqsa əgər, bəli, 134. Bu da oldu birinci sualına cavab. İndi ikincini de eyni qayda ilə yazaq. İkincidə də isə deyir ki, M vektorumuz, baxın, B variantı üçün yazıram. Birinci deyir, komponentlərin yazın. Komponentlərin yazmaq üçün 5-dən 3-ü çıxırsınız 2. Yəni, sonun koordinatlarından başlanğıcın koordinatlarını çıxacaqsınız. Mənfi 2-dən 1-i çıxırsınız, mənfi 3. Mənfi 7-dən 4-ü çıxırsınız, mənfi 11. Bu oldu onun koordinatları. Sonra deyir, ort vektorlar üzərində ayrılışı yazın. Ort vektorlar üzrə ayrılış isə 2i, minus 3 j və minus 11 k. Bu da oldu onun ort vektorlar üzrə ayrılışı. Üçüncü, vektorun deyir, uzunluğunu tapın. Kök altında M-in bərabərdir. 4 üstə gəl 9 üstə gəl 121. 130 elə bu da 134 eləyəcək. Səbəb odur ki, artıq vektorların demək olar ki, ədədlər bir-biri ilə bərabər olduğu üçün bu nəticəni aldıq. Aha. Burada A və B variantı, heç ona mən diqqət yetirməmişəm, siz də diqqət yetirsəz görərsiniz. Bu metodik vəsaitdə A və B variantı eynidir, hər iki variant, heç ona mən diqqət yetirmədim, iki dəfə həll etdim. 5-ci suala baxaq. 5-ci sualda deyir ki, vektorların komponentlərini yazın. A vektorunu deyir ki, bərabərdir F vektoru üstə gəl 3 dənə J vektoru. Baxın, gəlin hesablayaq. F vektoru nədir? F vektorun verib mənfi 1, mənfi 2 və mənfi 5. Üstə gəlinsin. 3 J vektoru o deməkdir ki, J vektorunun koordinatlarını 3-ə vururam. Baxın, bu J vektorunun koordinatlarını görürsünüz. Onları 3 dəfə artıraq. 6, 9 və mənfi 3. İndi toplayaq tərəf. Mənfi 1 ilə 6-nı 5, mənfi 2 ilə 9-u 7, mənfi 5 ilə mənfi 3, mənfi 8. Bu oldu 5-ci sualın A variantı. Keçək ikincisinə baxaq, yəni B variantına. B variantında deyir ki, A vektoru bərabərdir 2J vektoru, minus 3F vektoru. Baxın, 2J vektoru deməkdir ki, siz J-ni 2-yə vurursunuz əvvəlcə. 2-yə vuraq, 2-2-nin 4, 2-3-ün 6, burada mənfi 2, vurdum 2-yə. 3F vektoru deməkdir, F-i 3-yə vurursunuz, 3-yə vuraq F-i, mənfi 3. 3-ə vursam mənfi 6, 3-ə vursam mənfi 15. Vurdum 3F vektorunu da tapdım. İndi çıxılmalıdır. 4 çıx, mənfi 3. 4-dən mənfi 3-ü çıxdınız, vektor elədi 7 birinci koordinatda. 6 çıx, mənfi 6, 12. Mənfi 2 çıx, mənfi 15, bu da eləyəcək 13. Bu da olacaq, bu vektorun komponentləri ilə yazın deyir, biz də yazdıq. Sonra keçək 6-cı suala. 6-cı sualda deyir ki, vektorun uzunluğunu tapın. Burada da A variantını yazaq. Deyir, A vektorunun uzunluğu koordinatlarını verib bizə 2, mənfi 3 və 2. Vektorun uzunluğunu tapmaq üçün yazıram modulda A bərabərdir. Kökün altında 2-nin kvadratı 4, 9, üstə gəl 4. Bu da eləyəcək 13, 4, vektorun uzunluğu 17. B variantına gəlincə, B variantında deyir, U vektoru verilib 2, mənfi 4, 1. Vektorun uzunluğunu tapaq, modulda U vektoru bərabərdir. Kökün altında 4, üstə gəl 16. Üstə gəl 1, 20, o da 1, kökün altında 21. Artıq C variantını həll etmirəm. Bu sadə bir şeydir, bunu rahat üçüncüsünü həll eləyə bilərsiniz. Yəni, bunda koordinatların kvadratları cəmi tapılacaq. Deyir ki, 7-ci sualda deyir, cismin tarazlıqda olması üçün ona təsir edən qüvvələrin vektorial cəmi sıfıra bərabər olmalıdır. Cismə tətbiq olunmuş iki qüvvə bunun bu şəkildə olarsa, üçüncü qüvvənin komponentini tapın. Fizikada qüvvəni F ilə işarə etdiyimizdə mən də vektoru F ilə işarə edim. F1 olsun, F2 olsun, F3 olsun. Deyir, bu üç dənə təsir edici qüvvənin cəmi sıfırdır. Yəni, vektorial cəmi sıfırdır. Onda F birinci vektor 3, mənfi 2, 4-dür. Üstə gəlirəm, ikinci vektorumuz nədir? 4, 2, 1-dir. Üçüncü vektorumuz isə yoxdur. Üçüncü vektorunda koordinatlarını x, y, z yazdıq. Və bunların cəmi sıfır olmalı koordinatların. Koordinatlar cəmi sıfırdırsa, 3 üstə 4 üstə 2 sıfırdır. Mənfi 2 üstə gəl 2 üstə gəl y sıfırdır.
nihayetinde 4, 1, üstə gəl zid 0'dır. Buradan x'ı taparsınız, mənfi 7 olur. Buradan y'ı taparsınız, elə 0 olur. Buradan z'i taparsınız, elə mənfi 5 olur. Deməli, koordinatlar mənfi 7, 0 və mənfi 5 olur. Bu sualın da cavabı oldu. 7-ci sual, bəli. 8-ci suala baxırıq. 8-ci sualda deyir, AB parçasının orta nöqtəsini tapın. Baxın, AB parçasının orta nöqtəsinin koordinatlarını biz necə hesablaya bilərik? Əvvəlcə çəkək, bu A nöqtəsi olsun, 2, 3, 4. Bu da B nöqtəsi olsun, B nöqtəsinin də koordinatları mənfi 1, 6, 3-dür. AB parçasının orta nöqtəsi tutalım ki, bir C nöqtəsidir və bunun koordinatları x, y, z-dir. O zaman x-i tapmaq üçün apsisli apsisi toplamaq lazımdır. 2 ilə mənfi 1-i toplayıb yarıya bölün. 2-də 1 eləyəcək. Y-i tapmaq üçün 3 ilə 6-nı toplayıb yarıya bölün. 2-də 9 eləyir, yəni 4,5. Z-i tapmaq üçün 4 ilə 3-ü toplayıb yarıya bölün, yəni 2-də 7. Onda koordinatlar nə oldu? 2-də 1, 2-də 9 və 2-də 7. Bu da oldu. Deməli, neçənci sualımız? 8-ci sualımızın izahı. Keçirik, baxırıq 9-cu suala. Vektorlar arasındakı bucağı istəyir. Vektorlar arasındakı bucağın düsturunu yazıram. Kosinus teta bərabərdir. Və yaxud alfa yazım, fərqi yoxdur. Bərabərdir. Deməli, A vektoru vur B vektoru, yəni onların skalar asili bölünsün modulda A vur modulda B vektoru. İndi gəlin, əvvəlcə bu vektorların skalar asilini deyim. A 2, 3-dür, B vektoru da mənfi 1, 6-dır. Skalar asili necə hesablamaq lazımdır? Onların uyğun koordinatlarını vururam bir-birinə. 2-ni mənfi 1-ə vururam, mənfi 2. 6-nı da 3-ə vururam, eləyir 18. Kök altında uzunluqlarını yazıram. 2-nin kvadratından 3-ün kvadratı. Vurulsun. Mənfi 1-in kvadratı ilə 6-nın kvadratı. Bu da eləyəcək nə? 4, o da 9, 13... 36 da 1, 37. Burada eləyəcək nə? 18-dən 2 çıxıram, 16. Bax, bu da istəyir, aralarındakı deyirdi, bucağı tapın. Bəli, 37 düzdür. Bu da 4, 9, 13, o da düzdür. Hasilini də tapdıq, müsbət 16. Və artıq siz nə eləyəcəksiniz burada? Bucağı soruşduğu üçün teta bərabərdir yazacaqsınız. Kosinusdan hesablayırsınızsa, ar kosinus yazırsınız. 16-da 37-ni də gəlin 13-ə vuraq, kökə çevirək. 13-ü 30-a vursaq. Nə istəyirsiniz bir başa vuraq. 91, 39. Deməli 1, 8 və 481 elədi. Bu da olacaq 9-cu sualımızın izahı. Keçirik, baxırıq 10-cu suala. M-in elə bir qiymətini tapın ki, vektorlar bir-birinə perpendikulyar olsun. Yadda saxlayın. İki vektor bir-birinə perpendikulyar olmasını istəyirsinizsə, onların skalar asili 0 olmalıdır. Yəni, skalar asilini tapaq bu vektorları. Mənfi 1-i mənfi 1-ə vururam. Müsbət 1. 3-ü M-ə vururam. 3-ü M bərabərdir 0-a. M-imiz də bərabərdir. Mənfi 3-də 1-ə. Adi tənli şəklində həll edəndə vektorlar belə olur. 11-ci suala baxırıq. Baxın, bu sualda isə bərabər vektorları bilmək lazımdır. Bərabər vektorlar nədir? Uzunluqları bərabər, istiqamətləri eyni olan vektorlar, bərabər vektorlar adlanır. Bunu şəkillə də təsvir etmək olar. Belə deyim ki, AB vektoru deyir ki, nədir? AB vektorumuz, birinci AB-ni çəkək, koordinatları 5, 3-dür. X-i 5, Y-i 3 olan nöqtə bura olsun. Baxın, bu A nöqtəsinin koordinatıdır. B nöqtəsi isə x-i 2, y-i 4 olan nöqtədən keçir. O da hansı ki, bura olsun B. Deməli, bu A, bu B nöqtəsi. Vektoru təsvir etsəm, belə təsvir edəcəm. AB vektorunun koordinatları nədir? AB vektorunun koordinatları vektor kimi götürsək, deməli, B-dən anı çıxırsınız. 2-dən 5-i çıxırsınız, mənfi 3. 4-dən də 3-ü çıxırsınız, 1. Bu vektorun uzunluğu da ki, 10 eləyir, amma kökdə 10. Niyə kökdür? Onun kök altı 3-ün kvadratından 9, o da 1-in kvadratı 10 eləyir. İndi biz S nöqtəsini qeyd edirəm. S nöqtəsi koordinat başlanğıcıdır, 0, 0-dır.
Biz D vektorun elə istiqamətdə, D nöqtəsini elə istiqamətdə qoymalıyıq ki, AB vektoru ilə eyni istiqamətli olsun. Yəni AB vektoru bu üzə yönəlibsə, deməli CD də həmin şəkildə yönəlməlidir və uzunluq eyni olmalıdır. Onun da uzunluğu kök altında onun çıxmalıdır. Deməli D nöqtəsi hardasa tutaq ki, baxın burada olsun. Bizdən də həmin D nöqtəsinin koordinatlarını istəyir. Amma bunun uzunluqları eyni və belə deyək, koordinatlar eyni olmalıdır işarə cəhətdən də və koordinatların kvadratları cəhətdən də. Gəlin baxaq. Deməli x-in kvadratı üstəgəl y-in kvadratı kök altında 10 bərabərliyi ödənməlidir. Baxaq x-imiz nə, y-imiz nə olacaq? Bunu da ödəyən ədədləri tapmaq üçün baxın. Əslində belə də tapa bilərik ki, A nöqtəsinin paralel köçürməklə 0-0 nöqtəsinə keçib. B nöqtəsi də paralel köçürməklə x-y nöqtəsinə keçmiş olacaq. Deməli, paralel köçürməklə keçdiyinə görə, deməli, x-dan 0-ı çıxanda onun da cavabı mənfi 3 eləyəcək. Y-dən 0-ı çıxanda onun da cavabı 1 eləyəcək. Yəni, D nöqtəsinin koordinatları mənfi 3 ilə 1 olacaq. X-ı mənfi 3-dür, y-i isə 1 olan nöqtədir. Bizdən də D nöqtəsinin koordinatlarını soruşurdu. Amma soruşsaydı ki, CD vektorunun koordinatlarını tap, onda da elə yenə əslində eyni bir şey. CD vektorunu tapmaq üçün yenə D-dən C-ni çıxardınız. Yenə mənfi 3 ilə 1-i götürəcəkdiniz və təbii ki, uzunluq da ona bərabərdir. Bu da oldu D nöqtəsinin koordinatları. Keçək baxaq növbəti suala. 12-ci sualda deyir A və B 6, 8 olduğuna görə şəkildə verilənə görə təyyarələrin arasındakı məsafəni. Da, bu da çox asan sualdır. Baxın, təyyarələrin arasındakı məsafəni istəyirsə sizdən. İki vektor arasında qalan bucağı verib. Və belə deyək, vektorların uzunluqlarını da verib. Sizdən bu x məsafəsini soruşursa, x-in kvadratı bərabərdir. A-nın kvadratı, üstəgəl modulda B-nin kvadratı. Yəni, kosinuslar diyorum, minus 2 vurulsun, A vur, B vur, kosinus alfa. Burada da artıq hər bir şey sizə verilib gördüyünüz kimi. Baxın, deməli, x kvadratı bərabərdir. A'nın uzunluğu verilib 6, B'nin uzunluğu verilib 8, minus 2 vurulsun, 6 vur, 8 vur. Kosinus 60 dərəcə yazıb qiymətin hesablamaq olar. Keçək, baxaq növbəti suala. Deyir ki, filan mərkəzi bu nöqtədə olan ölçüş nöqtəsindən keçən sferanın tənliyini yazın. Baxın, biz öncə sferanın tənliyini bilməliyik. Keçək baxaq 16-cı suala. Deməli 16-cı sualda isə koordinat sistemində deyir ayaq izləri təsvir olunub, amma əks etmə və paralel köçürmə ilə alınır. Gəlin baxaq əks etmə və paralel köçürmə ilə ayaq izləri necə davam edir. Deməli əvvəla verib ayaq izində birinci nöqtəni 7, 2. Mən bunları
Ayaq izi şəklində yox, koordinatlarla qeyd edəcəm. 7 ilə mənfi 2. 7 mənfi 2 nöqtəsi əks etməklə növbəti ayaq izinə köçürüb. Baxın, orada artıq əks etmə yaşanıbsa, təbii ki, bu apis oxunun digər tərəfində olduğu üçün, deməli, bura olacaq 7, 2 koordinatı. Daha sonra bu nöqtə paralel köçürməklə keçib B nöqtəsinə. B nöqtəsinin koordinatı nə olub? 13, 2. Paralel köçürmədə baxaq görə koordinatlar nə qədər yerini dəyişib? 7, 2 idi, olub 13, 2. Baxın, apsis 6 vahid artıb, ordinatda 0 vahid. Aha. Deməli, bunlarda paralel köçürmə apsis oxunda 6 vahid artaraq baş verir. Ordinat oxunda isə 0 vahid. İndi bu deyir ki, bax, buradakı ayaq izi C nöqtəsinə keçər. Yəni, C nöqtəsini aşağıda verir. Apsis oxundan aşağıda. Siz bu C nöqtəsinin koordinatını necə taparsınız? Təbii ki, C nöqtəsinin koordinatı paralel köçürmə və əks etməklə olduğu üçün C nöqtəsi apsis oxundan aşağıda yerləşdiyi üçün elə bunun da apsisi olacaq mənfi 2, ordinatı olacaq mənfi 2. Baxın, C nöqtəsinin ordinatı olacaq mənfi 2. Amma indi fikir verin hansı nöqtə olacağına. Axı bu paralel köçürmə vasitəsilə irəliləyir. Paralel köçürmə vasitəsindən irəliləyirsə, axı bunun apsisləri 6 vahid artdı da, burada 6 vahid artdı, 13 oldu. Deməli, 13 də 6 vahid artacaq. Onda növbəti koordinat olacaq yuxarıda addımda 19, 2. Əgər 19, 2-ni də əks etməklə C-yə köçürdürürsə, o zaman bu da 19 olacaq mənfi 2. Çünki apsis oxuna görə əks etmədi. Apsisi də 19 olacaq. Ordinatı isə mənfi 2-ni olduğu kimi saxlayacaq. Yəni, koordinatları oldu 19 ilə mənfi 2. Bu da oldu hansı testimizin cavabı? 16-cı. 16-cı qutardıq, keçdik 17-ci suala. 17-ci sualda isə deyir, şəkildə verilmiş parçanın uc nöqtələrinin koordinat başlanğıcına nəzərən, deməli, baxın, koordinat başlanğıcına nəzərən, saat əqrəbinin hərəkəti istiqamətində, saat əqrəbinin hərəkəti istiqamətində, bu yöndə, 90 dərəcə dönməsindən sonraki birinci gəlin C-nin koordinatlarını tapaq. Bunu mən sizə düstur şəklində də deyə bilərəm, amma C-nin koordinatlarını tapsanız nədir? Mənfi 1, 1-dir. İndi mənfi 1, müsbət 1. Mənfi 1, müsbət 1. İndi tutaq ki, bu bir C-iştirik nöqtəsinə keçəcək. Əvvəl C-ni yazaq. C-nin, baxın, koordinatları əgər mənfi 1, müsbət 1-dirsə, mənfi 1, müsbət 1. Bunlar yerin dəyişdikdə, baxın, bir C nöqtəsində bir koordinatı yerin dəyişəcək 90 dərəcə olacaq 1. X-i yenə 1 olacaq. Ordinatı mənfi 1-dir, yerin dəyişəcək o da 1 olacaq. Bir-bir nöqtəsinə keçəcək. Daha dəqiq desək düstur şəklində C koordinatları mənfi 1, 1-dirsə, 90 dərəcə apsis oxunun saat əqrəbin istiqamətində koordinat başlanğıcının nəzərən dönmədə bir-bir nöqtəsinə çevrilir. Bu da hansı ki bir C-iştirik nöqtəsi olsun. Düsturunu deyərsək əgər, saat əqrəbinin istiqamətində 90 dərəcə döndükdə, Y ilə X yerini dəyişir. Y bura keçir, X isə bura. Lakin X bura keçdikdə işarəsin də əksinə dəyişir. Baxın, bu 90 dərəcə dönmə və belə deyək, saat əqrəbi istiqamətində dönmənin düsturudur. İndi gəlin D nöqtəsini keçirdə. Yəni, bunu düstursuz da etmək olar. Düstursuz necə eləyirik? Baxın, D nöqtəsinin koordinatını tapıram. D nöqtəsinin koordinatları hansılardır? Baxın, bu nöqtələr götürürüm. Buradan perpendikulyara indirib tapıram. Mənfi 3 ilə apsisi neçə? Ordinatı neçədir? 1, 2, 3. Deməli, 1, 2, 3, 4, 5-dir. D nöqtəsinin ordinatı da 5-dir. Aha, indi biz necə 90 dərəcə döndəririk? Düstursuz şəkildə. Düstursuz döndərmək üçün, baxın, bunun ordinatı 5-dir. 5 90 dərəcə yerini dəyişərsə, yenə x oxunda 5 olacaq. Amma bu səfər x oxunda 5 olacaq. Ordinat mənfi 3-dür. 90 dərəcə yerini dəyişərsə, 3 o müsbət 3-ə çevriləcək. Amma ordinat oxunda. Baxın, yenə də eyni düsturdan. Bu da oldu 90 dərəcə dönməndən sonraki koordinatlar. Bunu düstur verdim artıq sol tərəfdə. O düstura əsasində yaza bilərsiniz və yaxud elə nöqtələri sadəcə 90 dərəcə döndərməklə də düstursuz bir şəkildə yazmaq olar. Yəni bunu demək istəyirəm ki, mən sizə. Tutaq ki, burada bir nöqtə götürmüşəm. Mənfi 3 ilə 5 nöqtəsidir də bizim indi nöqtəmiz. Bu bir D nöqtəsidir. Siz bunu 90 dərəcə saat əqrəbi istiqamətində yerini dəyişmək istəyirsinizsə, belə düşünün sanki.
Eğer düstursuz bunu etmək istəyirsinizsə, 5 nöqtəsidir. 90 dərəcə yerini dəyişərsə, baxın, aralarındakı bucaq koordinat oxları arasında 90 dərəcədir. Bu yenə 5 olur. Ordinat mənfi 3'dür. Mənfi 3 90 dərəcə yerini dəyişərsə, gəlir bura. Müsbət 3 olur. O zaman nöqtə 90 dərəcə yerini dəyişdirsə, həqiqətən baxın, koordinat başlanğıcına görə bunlar arasındakı bucaq 90 dərəcəyə bərabər olacaq. Bu da oldu sonuncu sualımız. İzlədiyiniz üçün təşəkkürlər.